Anacan, anacan gəlmişəm səni görməyə. Mən sənin qəhrəman igid balanam. Bu qədər ağlama, ağlama yetər. Cənnətdə yaşayan şəhid balanam. Necə ağlamayım oğul, ay oğul. Sənin yoxluğuna dözə bilmirəm. Bu ağır dərdimi kiçik ürəkdə istəsəm də belə çözə bilmirəm. Atama da söylə oğlun gəlmişdi. Sizlərə cənnətdən salam söyləyir. Bacım, qardaşım da çox üzülməsin, bilirəm. Bilirəm mənim üçün yanıb göynəyir. Zalım fələk yansın mən yanan kimi. Zalım fələk yansın mən yanan kimi. Axı necə qıydı cavan yaşına. Adına qurbanam sənin ay oğul, adını yazdılar məzardaşına. Gəlib məzarımda belə deyirsən. Gəlib məzarımda belə deyirsən. Balamın nə yaman yuxusu gəlir. Mən cənnətdən gəldim səni görməyə, anacan. Səndən cənnətin qoxusu gəlir. Nə olar qurbanın olum, nə olar qurbanın olum ay oğul. Gəl məni qoyma sən həsrət içində. Sən mənim evimin çırağı idin bala. Sənsiz qalmışam mən zülmət içində. Bu ayrılıq üçün üzülmə ana. Budur bizim üçün yazılan qismət. Gəl öpümüzündən sonra mən gedim. Cənnətdə görüşərik, anacan əlbət. Qamətim əyilib, belim bükülüb. Qamətim əyilib, belim bükülüb. Həsrətdən ağarıb mənim tellərim. O görüş nə zaman qismət olacaq? O görüş nə zaman qismət olacaq? Ağlamaqla keçir sənsiz günlərim. Anacan, anacan, nə olar səndən bir xahişim var. Mənim üçün üzülüb yasda saxlama. İstəyirsən cənnətdə mən rahat olum. Nə olar anacan, anacan, mən üçün ağlama. Tükendi səbrim. Tükendi səbrim, yoruldum daha. Ölürəm ay bala, yetişim daha. Səni and verirəm qadir Allah'a. Kimsəm yox idi səndən başqa bu fani dünyada. Kimsəm yox idi səndən başqa bu fani dünyada. Qəhrəman oğlunun dünyasısan sən. Bütün arzuları rüyasısan sən. Həzrəti Fatimə duasısan sən. Ağlama, nə olar ağlama ana. Oğul, oğul, tükenirəm mən.